Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Ermənistanın sərhəd komissiyalarının son iclasında bir sıra təşkilati prosessual məsələlər həllini tapıb, eləcə də komissiyalar arasında birgə işin və iclasların keçirilməsi üçün əsasnamənin mətni razılaşdırılıb. Telegraf.com xəbər verir ki, bu barədə Ermənistanın Hraparak qəzeti yazır. Nəşr ümumilikdə Qazaxda keçirilən son iclasda tərəflər arasında texniki xarakterli məsələlərin müzakirə edildiyini və razılaşmaların əldə olunduğunu bildirir. Hraparak iki ölkə arasındakı anklav müzakirələrinə də diqqət çəkib, son vaxtlar anklavlarla bağlı iki tərəfli aktiv bəyanatlar səsləndirilir, bu da onların geri qaytarılması ilə bağlı razılığın olduğunu göstərir. Xatırladaq ki, bir neçə həftə əvvəl Ermənistan hakimiyyəti Paşinyanın ağzından Azərbaycanın 8 kəndi, o cümlədən Kərki kəndini qaytarmaq tələbi ilə razılaşdı. Ötən həftə vətəndaşların suallarını onlayn cavablandıran Nikol Paşinyan bildirmişdi ki, Ermənistanın 29.8000 kvadrat kilometr olduğunu deyəndə, bura Sovet dövründə Azərbaycana məxsus olan anklavlar daxil deyil. Əvəzində Paşinyanın fikrincə 29.8000 kvadrat kilometr əraziyə Artsvashen başkənd daxildir. Onun sözlərinə görə məsələnin həlli üçün bir neçə variant var. Bir neçə gün sonra parlamentin sədri Alen Simonyan bəyan etdi ki, İrəvan Artsvashen kəndini almaq müqabilində Sovet dövründə mövcud olan anklavları Bakıya qaytarmağa hazırdır. Nəşr iddia edir ki, Ermənistan hakimiyyəti Naxçıvan və Qazaxın kəndlərini Azərbaycana qaytarmağa razılaşıb, amma bunun daxildə etirazlara səbəb olacağını bildiyi üçün işi ehtiyatla görür. İndi qalır əhalini bu qərara qarşı etiraz etməməyə inandırmaq. Yəni artıq təhvil vermək fikri ilə barışıblar, xalqı barışdırmaq qalır. Şimali Makedoniyanın paytaxtı Skopje'de ATƏT Nazirlər Şurasının 30-cu iclası keçirildi. Nazirlər Şurası ATƏT'in mərkəzi qərar qəbul edən və idarə etmə orqanıdır. Hər il dekabrın əvvəlində ATƏT'in toplantıları keçirilir. 1990-cı illərdə ATƏT'in illik toplantılarında üzv dövlətlərin liderləri də iştirak edirdilər. Ancaq sonraki illərdə buna ehtiyac qalmadı. Çünki ATƏT çərçivəsində qəbul edilən qərarlar yerinə yetirilmirdi. Bu Azərbaycana da aiddir. Telegraf.com xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin təhlilində bildirilir. Mərkəzin ekspertləri xatırladırlar ki, ATƏT'in 1996-cı il Lissabon toplantısında təşkilatın sədri adından Azərbaycan torpaqlarının işğaldan azad edilməsi ilə bağlı 3 maddəlik bəyanatı qəbul olunub, həmin bəyanata görə. Ermənistan öz ordusunu Azərbaycan ərazisindən çıxarmalı, bununla işğala son qoyulmalı idi. Ermənistan heç bir addım atmadı. Bu, Azərbaycanın ATƏT-də olan inamını azaltdı. Bundan sonra ATƏT həmsədrlərinin keçmiş Dağlıq Qarabağla bağlı fəaliyyətləri də yaratmaz oldu. Həmsədrlər Ermənistanı işğala son qoymağa məcbur etmədilər və ya məcbur etmək istəmədilər. Nəticədə Azərbaycan problemi özü həll etdi. Bu təcrübədən sonra Azərbaycanın ATƏT-in hansısa vasitəçilik təşəbbüsünə ehtiyacı yoxdur. Bu haqda Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov da ATƏT toplantısındakı çıxışında dedi. Əlbəttə, rəsmi Bakı ATƏT-lə dialoqu davam etdirəcək, Azərbaycan rəsmiləri təşkilatın toplantılarına qatılacaq. Ancaq ATƏT-in Azərbaycanla Ermənistan arasında vasitəçi olması mümkün deyil. İkinci Qarabağ müharibəsindən sonra həmsədrlik institutunu, keçmiş Minsk qrupu yenidən canlandırmaq təşəbbüsləri olsa da, Bakı bunu qəbul etmədi. Təhlildə qeyd olunur ki, ATƏT-in fəaliyyəti yalnız Cənubi Qafqazda nəticəsiz qalmayıb, ATƏT-in Rusiyanın Ukraynaya qarşı işğalçı müharibəni dayandırması üçün də gücü yoxdur. Düzdür, Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Skopje'dəki toplantıda iştirak etdi, ancaq qərbli həmkarlarının bir qismi onunla bir masada oturmaq istəmədi. Həmin nazirlər Lavrovun iştirakına etiraz olaraq ortaq toplantıya qatılmadılar. Lavrov da toplantını tez tərk edənləri qorxaq adlandırdı. ATƏT toplantıları hansısa regional problemi həll etmək iqtidarında deyil. Bu qurumun iclasları sadəcə fikir mübadiləsi və iki tərəfli görüşlər üçün platformaya çevrilib. Ancaq bəzən bu da alınmır.
Bir zamanlar siyasi müstəvidə dünyanın əsas mərkəzlərindən biri sayılan Moskva bugün artıq əvvəlki cazibə qüvvəsini itirməkdədir. Hətta şahidik ki, uzun illər Rusiyanın qanadları altında gizlənən Kremlin qoruduğu ən yaxın müttəfiqləri belə bugün uzaqlaşmaq üçün onun büdrəməsini səbirsizliklə gözləyir. Rusiya faktiki olaraq artıq bir çox başda Ermənistan olmaqla bir çox keçmiş müttəfiqləri üçün cazibə qüvvəsini itirmiş hesab edilə bilər. Bunu hazırda regionda və qlobal miqyasda baş verən proseslər deməyə əsas verir. Ermənistanın istənilən vəclə qərbə inteqrasiya etmək üçün Moskvanın orbitindən çıxmaq istiqamətindəki canfəşanlığı inkar edilə bilməz. Rəsmi İrəvan artıq demək olar ki, bütün müstəvilərdə Moskvanı tamamilə tərk etmək üçün geniş və konkret addımlarla diqqət çəkməkdədir. Ermənistan siyasi və hərbi rəhbərliyinin artıq Rusiyanın iştirakı və təşkilatçılığı ilə keçirilən bütün regional tədbirlərdən imtina etməsi, qatılmaqdan boyun qaçırması bunun əyani təsdiqidir. Bu, azmış kimi Ermənistan uzun illər forpostu olduğu Rusiyaya qarşı təzyiq mexanizminin önündə belə getməkdən də çəkinmir. Qərbin və ABŞ-nin Cənubi Qafqazda peyda olmaq üçün Ermənistandan vasitə kimi istifadə etmək planı bugün faktiki olaraq işə yarayır. Daha konkret desək, rəsmi İrəvan uzun illər onun toxunulmazlığında, işğal siyasətində bütün dəstəyini əsirgəməyən şimal qonşusunu firənglərə satmaqdadır. Hadisələrin gedişatından o nəticəyə varmaq olur ki, Ermənistan tərəfi Rusiyanın Ukrayna ilə müharibə fonunda dirilməsini yaxın vədədə mümkünsüz görür, bunun üçün də yıxılanı baltalamaq məsələni sadiqlik nümayiş etdirir. Lakin rəsmi İrəvan bir məsələni unudur ki, Rusiyanın siyasi və iqtisadi sahədə reforma getməsi, yeni ideologiya formalaşdırması və yenidən ətraf ölkələr nəzdində cazibə mərkəzinə çevrilməsi zərurəti hər an doğa bilər. Bunun Ermənistan üçün hansı fəsadlarla nəticələnəcəyi barədə isə yaxşı olar ki, rəsmi İrəvan dərindən düşünsün. Ermənistan düşünürsə ki, Kreml bugün ona qarşı arxadan zərbəni əfv edəcək, bağışlayacaq, yanılır. Ermənistan Başnaziri Nikol Paşinyan növbəti dəfə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının liderlərinin toplantısında iştirakdan imtina etdi. Paşinyan bu qərarla da göstərmiş oldu ki, Ermənistan hazırda Qərbin tapşırıqlarına uyğun olaraq Rusiya ilə kəllə-kəlləyə gəlməyi gözə alıb. Belə demək mümkünsə, Ermənistan geosiyasi və qlobal siyasi məkandakı strategiyasında ciddi korrektələr edir. Bu korrektələr artıq tamamilə açıq şəkildə həyata keçirilir. Rəsmi İrəvan Qərbə özünü cəsarətli, Rusiyanın tərkibindən çıxmaq üçün bütün mümkün prosesləri hazır bir dövlət obrazında göstərməyə çalışır. İstisna edilmir ki, bununla da Ermənistan Qərbdən, ABŞ-dən daha çox maddi və hərbi yardım almağı hədəfləyir. Belə olmasaydı, hələ bu azmış kimi Ermənistanın Xarici İşlər Nazirliyinin başçısı və Müdafiə Naziri də Papikyan da bu toplantıya qatılmaqdan boyun qaçırmazdılar. Bununla da Ermənistan özünü Rusiyanın əsas aktoru olduğu bu təşkilatdan uzaq tutmaq istəyini növbəti dəfə nümayiş etdirdi. Əvəzində Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan İrəvanda Avropa İttifaqına üzv olan ölkələrin səfirləri ilə görüşdü, onlardan maddi və hərbi yardım diləndi. Belə olan bir vəziyyətdə Rusiya-Ermənistan münasibətlərinin gərginlik episentrinin dayanmadan artacağı istisna edilmir. Çünki bir qədər keçmişə nəzər salsaq görərik ki, vaxt var idi, Ermənistanın dövlət başçıları, baş nazirləri, digər səlahiyyətli nümayəndələri Moskvaya getmək üçün növbəyə dayanırdılar. Putinlə görüşmək üçün illah. İndi Nikol Paşinyan hakimiyyəti bu məsələlərdə yeni bir cığır açaraq, bu cığırın onları Avropaya, okeanın o tayına aparmaq üçün yetərli olacağı qənaətindədirlər. Lakin Rusiyanın bu proseslərə kənardan sakit müşahidəçi qismində qalacağı inandırıcı görünmür. Böyük ehtimalla Kremlin səbri Ermənistan ilə Azərbaycan arasında yekun sülh müqaviləsinin imzalanmasından sonra hansı həddə qədər olduğunu özünü bütün çılpaqlığı ilə göstərəcək. Böyük ehtimalla Rusiya-Bakı ilə İrəvan arasında sülh müqaviləsinin məhz qərb yönlü Nikol Paşinyan tərəfindən imzalanmasını gözləyir. Çox güman ki, Paşinyan bu sənədə imza attıqdan sonra Rusiyanın rəsmi İrəvanla əs-haq hesabına şahid olacağıq. Gəncədə piyadanın ölümü ilə nəticələn yol qəzası baş verib. Hadisə şəhərin Nizami Gəncəvi prospektində qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı minik avtomobili yolu keçmək istəyən 1966-cı ildə anadan olmuş Sədaqət Həsənovanı vurub. Piyada hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.